Ha ha surəsində onlar nidalar. Maraqlıdır. 1. İnni ana rabbuk. Mən sənin Rəbbinəm. Qəssəs surəsində isə nə yazılıb? İnni analla rabbul aləm. Mən Allaham aləmlərin Rəbbiy. 2-ci فخلا ان عليك انك بالوادي المقدس طوا طه 12 ay sen muqaddes bir yerdəsən muqaddes torpaqdasans ayağından çağı çıxar bu 2 3 ve anaktartuka fastamea lemayuha men de seni seçdim men sen seçmişəm Ona görə sənə nə vəhyi olunursa onu dinlə. 4. İnənəni anəllahu la ilaha illa ana fa'budun vaqmis salat li fikri. Deməli, e, həqiqət Allah mənəm, məndən başqa bir məbud yoxdur. Mən ibadətlə namaz qıl mənim zikrim üçün, mənim xatırlanmalığım üçün. Deməli 1 2 3 4 dedi. 5-ci İnə səəte ətiyətun akad ukhfiha li tujziya kullu nafsin bima tas'a. Deməli qiyamətün höşmənim gələcək, inna sa'ata a'tiyatun gələcək. Ee, az qalır biz onu açaq, açmağımız az qalır. Sözüçi deməli ayan necəcə idi budur. Hər kəs etdiyi əməlin əvazını görəcək. Kim nə eləsə, onun əvazını görəcək. Yəni hər an qəbilə arədir. Və 6-cı Fələyəsuddan nəkə anha man la yu'minu biha wəttəba hawah hə fatarad. O kimsə səni, o kimsə səni ondan yayındırmasın ki, ona inanmayib, nəfsinin istəklərindən uyur, yoxsa məhv olarsan. Altına deməli Nidalar taha əsrasında Musa peyğəmbərə mən bu va demişəm fəxrlə nəlik 2 dəqiqə qalıb vaxtda mən artıq haran gəliz 10 dəqiqə qalmamadı 2 dəqiqə qalıb vaxtda e, əyərlən çalağı çıxart daxil ol deməli bu mən təqəyə bu çox məsələ işarədir insanın bəzən qəlbində müəyyən bir şeylər olur xüsusiyyətlə mənfi cəhətlər insan onu içindən çıxarmalıdır Musafir bel ayağından o sarığı əqabısını deyə çıxartdı, daxil oldu o məntaqəyə, Allah danışdı. Çıxarması danışmayacaqdı. Bizim bədən içimizin mənfi xüsusiyyətlər olur. İçimizdən çıxarsaq bizə Laha yaxın duracaq. İçimizdə olan bəzi xüsusiyyətlər var ki, çıxamırıq deyə Allah bizə yaxın dura bilmirik. Mənə qoxan bu nidalaət çəsində o cür nidaları var, sarışdılar var. İki məsələyə, etiqadının iki məsələyə toxunur. Təvhidlə to məaddə. Bilirik ki mən Allah'a başqa ilah yoxdur. İndi budur ki, deməli qiyamət günü gələcə, hər bir kəs öz əməlinə görə cavab verəcək. Vaxta bir dəqiqə qalıb, ola bəsın e, vaxt e, bitsin. Bu sual da saxlayın, demə, gedərsiz, vaxta bitir deyəm. Ola bəsən siz xəttdən çıxasınız, mən bu cümləni bitirəm. İnşallah e, baxarsınız, e, şey bir dəqiqə sonra. Həcmlə qutan üçün 2300 şey qalıb, onun çatmasın bir dəqiqə ərzində. Deməli, sual budur ki, niyə görə e, bu ayələrdə nüvvəttən danışılmır? Amma da danışılır Allahın özündən və qiyamətdən. Niyə danışılmır nüvvəttən? Deməli, nə səndəçi namaz qıl, bununla danışılır. Amma bəs niyə görə danışılmır? Bu peyğəmbər məsələsindən. Bunun səbəbi odur ki, bu cür xitablar, bu cür çağırışlar özü bir növ Musa peyğəmbərə peyğəmbərliyin ətasıdır. Yəni peyğəmbərliyin içərisində də bunlar. Bu gələ peyğəmbər Allahın özün desin, qiyamətin özün desin ki, Allahı qəbul edən onu peyğəmbərə qəbul edəcək. Bu Allahın danışması, ancaq danışsa peyğəmbərlə də bunu qəbul eləməyicələr. Və bura bir var ağac məsələsi var, əzizlər, ağac məsələsi. Deməli, ağac bu vəhyin zahir olmasını məhəllidir. Yəni vəhyi burada zahir oldu. Vəh burada e, göy ölkənirdi, çölə çıxırdı. Yəni Musa peyğəmbər vəhyi o ağacın eşitməliyi idi. Bu məqsəd orada Allahın tək olmalığının bəlli olunmasıdır. Nəinki ağaç, deməli ağac özündən danışır. Nəinki ağaç deyir ki, yəni Allah mənəm, mənə dəxilə, yəni ağaç Allah ilə ağaç deyil ki, ağaca Allah təala səs vermək sayəsində ağacın səs gəlməyi Allah var. Nanj ağaç desin ki, bəli Allah mələm, yəni ağac Allah salın, yox təbii ki. Bu vaxtı Musa və Habil də dillər ki, ağac özünü Allahlıq iddiasında olur deyə ağacı yandırın, baltalı məhblin gətsin. Deməli, ağaç məsələsi bu növ vəhyin təcəllisasının məhsuludur. Yəni vəhyi peyğəmbərə Musa peyğəmbərə gələn vəhi buradan səsləndirir. Və Musa peyğəmbər ordan vəhi aldı və Allahın əmrlərini ordan mənimsədi. Bu qədər inşallah biz gələn də oxuyacağıq Musa peyğəmbərim möcüzələri e, mövzusu da bir fərqli və maraqlı bir mövzudur. Allah şə imamımızı çamilləsin. Allah təala. Yuron gözlədiyimiz 12-ci hamımızın gəlişini tezləşdirsin. Amin. Allahumma salli ala Muhammadin və ali Muhammad və ajlil faracah.